Ukrayna hüquq-mühafizə orqanları Xarkov şəhərinin bərpası üçün ayrılmış 4 milyon dollardan çox pulu ələ keçirmiş cinayətkar qrupu ifşa edib. Bu barədə Ukrayna Milli Antikorrupsiya Bürosu məlumat yayıb. Bu məbləğin isə 564,7 min dolları Dünya Bankı tərəfindən verilib. Qeyd edək ki, Xarkov Rusiya ordusunun ən çox hava hücumuna məruz qalan şəhərlərdən biridir.